Salam kanalımızın izleyiciləri. Zabrat 1 qəsəbəsində 8 daşın üstündə 3 otaqlı ev satışa çıxıb. Evin 4 bir tərəfinə rahatlıqla keçmək olur. Ev yeni təmirdən çıxıb. Bir daha qeydim, ev Zabrat 1 qəsəbəsindədir. 2,2 otun içində 3 otaq 110 kvadratdır. Keçək birinci mətbəxdə. Mətbəx 4,50-nin üstündədir. Bura yataq otağıdır. Bura hamam tualeti. Bu evdə hamam tualetin aksesuarını bağlamaq və kombini bağlamaq qalır. Bu isə digər yataq otağı. Pol yeni laklanıb, ona görə abla kağızlarla yerə atılır. Bu isə zalına daxil olaq. Bu isə evin zalı. Zal 7,50-nin 4-dədir. Evin qiyməti 55 min manatdır. Real alıcıya qiymətdə indirim olacaq. Ətrafda gördüyünüz kimi. Yaşayış evlərdir. İzlədiyiniz üçün təşəkkür edirəm.